Müharibənin daha bir epizodu barədə hələ danışmamışam. Yəqin ki, bu söhbət ilk dəfə biz Zəngilan istiqamətində Ermənistanla sərhədə doğru irəliyəndə və Ağbənd qəsəbəsinə bir neçə kilometr qalan vaxt olub. Biz məlumat aldıq ki, erməni tərəfi Rusiya tərəfinə müraciətlə xahiş edib ki, Rusiyanın gümrüdəki hərbi bazasının kontingentinin bir hissəsi oraya, sərhədə, Zəngilana ezam edilsin. Bunu onunla əsaslandırmaq istəyirdilər ki, güya Azərbaycan Ermənistan ərazisinin mehri hissəsini ələ keçirmək niyyətindədir. Hərçənd, bizim belə niyyətimiz yox idi. Bununla belə, gümrüdəki Rusiya bazasının çox məhdud kontingenti oraya ezam edildi. Bu operativ informasiya bizdə vardı. Bu hadisə baş verəndən dərhal sonra erməni silahlı qüvvələri Rusiyalı hərbi qulluqçuların arxasından Azərbaycan qoşunlarını atəşə tutmağa başladılar. Orada məsafə çox kiçik idi. Buna görə onlar minamyotlardan da atəş açırdılar. Orada biz tələfat verdik. Lakin təbii ki, biz cavab verdik və dərhal Rusiyaya müraciət etdilər ki, Azərbaycan Rusiyalı hərbi qulluqçuları atəşə tutur. Bu dərəcədə alçaqlığı təsəvvür etmək olarmı? Prezidentin vurğuladığı məqam bizim üçün yeni olsa da Ermənistanın vətən müharibəsi dövründə həm Rusiya, həm də Rusiyanın forpostluq etdiyi bir sıra təşkilatların, xüsusilə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının proseslərə müdaxilə etməsi üçün əlindən gələni etməsi heç məsir deyil. Lakin həm sözgedən təşkilatlar, həm də Rusiyanın hərbi siyasi dairələri Azərbaycanın Ermənistanın beynəlxalq hüquqla tanınan suveren ərazilərinə qarşı hər hansı bir təhlükə törətmədiyinə bağlı açıqlamalar verərək işğalçı ölkənin təxribatçı cəhdlərini iflasa uğratmışdı. Açıqlanan məqamdan da görünür ki, həmin dövrdə gümrüdəki bazanın çox kiçik bir hissəsinin Ermənistan ordusu tərəfinə cəlb olunduğu vurğulanır və mən düşünürəm ki, həmin dövrdə əgər həqiqətən oradakı Rusiya əskərlərindən hansısa birinə güllə dəysəydi, düşünürəm ki, bu prosesin daha geniş məcraya çıxmağına səbəb ola bilərdi. Təəssüflər olsun ki, Ermənistan hakimiyyətinin Rusiya siyasətinə qarşı atdığı bütün provokativ və təxribatçı addımlara, eyni zamanda Rusiyaya qarşı Paşinyanın apardığı anti-Rus siyasətinin nəticələrinə və Azərbaycanın Rusiya ilə bu qədər dürüst, açıq və səmimi münasibətlər qurmağına rəğmən Rusiya əskərlərinin həmin dövrdə Ermənistanın çağırışına cavab verməyi məqamının olmağı Azərbaycan-Rusiya münasibətlərinin gələcəyi baxımından da mən düşünürəm ki, o qədər də yaxşı bir situasiya vəd eləmir. Şübhəsiz ki, Ermənistanın təkbaşına müharibəyə hazırlaşması və belə bir avanturaya təkbaşına getməsi mümkün deyildi. Qarşı tərəfin bu işdə Rusiyanın dəstəyinə güvənməsi, hətta müharibəyə cəlb etmək istədiyi dırnaqarası cəsarətinin məhək daşı olsa da, həm də məkirli siyasətinin bariz nümunəsi idi. Lakin bu xain plan belə Ermənistanı xilas edə bilmədi və İrəvanın siyasi oyunları əksinə özü üçün mənfi nəticələri gətirib çıxardı. Rusiya hərbi qulluqçularının arxasında gizlənən Ermənistan silahlı qüvvələrinin mənsubları öz məkirli niyyətlərinə çatmaq istiqamətində fəaliyyət göstərməklə yanaşı, Rusiyanı da münaqişəyə cəlb etməkdə təşəbbüs göstərirdilər. Yaxşı ki, həmin dövrdə Azərbaycanla Rusiya arasında yüksək səviyyəli hərbi dialoq nəticəsində bu cür yaranan vəziyyətin həlli tapıldı. Eyni zamanda Ermənistan da öz istəyinə nail olmadı. Ermənistan tərəfi öz məkirli və hiləgər siyasəti ilə həyata keçirdiyi plan baş tutmadı. Təəssüf ki, müharibənin bitməsindən bir ildən çox vaxt keçsə də Ermənistan bugün də bu mənfur strategiya ilə hərəkət edir və törədilən təxribatlar da bunun əyani sübutudur. Lakin Ermənistan bu planlarla nəyəsə nail olmayacağını başa düşməli və Azərbaycanın sülh və təhlükəsizlik istiqamətində irəli sürdüyü təklifləri qəbul etməlidir. Bu isə nəinki rəsmi Bakının, elə böhran və xaos içində boğulan İrəvanın özü üçün də müsbət nəticələri gətirib çıxaracaq.